13 fevral tarixində Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin dünən törətdikləri təxribata cavab olaraq qisas əməliyyatı keçirilib. Unikal xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətinə məlumat verilib. Məlumata görə əməliyyat nəticəsində dünən əsgərimizə atəş açılan Ermənistan Silahlı Qüvvələrinin Qafan rayonunun Nerkin Ant yaşayış məntəqəsi yaxınlığındakı döyüş postu tamamilə darmadağın edilib, döyüş mövqeləri susturulub. Məhv edilmiş döyüş postunun şəxsi heyəti arasında ciddi itkilərin olması barədə məlumatlar mövcuddur. Ermənistan tərəfinin Azərbaycan-Ermənistan şərti dövlət sərhədində əməliyyat şəraitinin gərginləşdirilməsinə yönəlilən hər bir təxribatına bundan sonra daha ciddi və qəti tədbirlərlə cavab veriləcəkdir. Baş vermiş hadisəyə görə məsuliyyət tam şəkildə Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür.